Sənət məbədi. Zaqafqaziyanın konservatoriyası olan Şuşa uzun illər sonra yenə də mədəniyyət beşiyidir. Hər daşı, hər qayası bir tarix, hər abidəsi sanki keçmişə açılan pəncərədir. Bir çox tarixi abidələrə ev sahibliyi edən Şuşaya, qədimiliyi ilə bərabər xüsusi gözəllik qatan memarlıq incilərindən biri də yuxarı Gövhər Ağa və aşağı Gövhər Ağa məscidləridir. Qarabağ xanlığı qurulanda, xüsusən Şuşa şəhəri salınan vaxtı, orada bir sıra abidələr yani dikilmişdir. Bu abidələr sırasında da bizim üçün İslam müsəlmanlar üçün çox önəmli olan məscid tikintisi də çox önəmli olmuşdur. Və bu günləri biz təbii ki bu məscidlər sırasında da istər yuxarı Gövhər Ağa məscidi olsun adlandırılan və istər aşağı Gövhər Ağa məscidi olsun və yaxud da ki ona bildiyiniz kimi yuxarı Gövhər Ağa məscidi eyni zamanda da Şuşa məscidi adında almışdır. Və bu məscidin tikintisi dediyim kimi Qarabağ xanlığının tərəfinin əsası qoyulmuşdur. Məscid ümumiyyətlə 4 mərhələdə 4 zamanda inşa edilmişdir. Arran Memarlıq Məktəbinin nümunəsi olan məscidlərin tikilmə tarixi müxtəlif zamanlara təsadüf etsə də, hər ikisinin son sifarişçisi məhz Gövhər Ağadır. Kərbəlayı Səfixan Qarabağı sənətinin nümunəsi olsalar da, yerləşdiyi əraziyə nəzərən adlandırılıblar. Yuxarı Gövhər Ağanı da o tikib, aşağı Gövhər Ağa məscidini də o tikib də. Yuxarı Gövhər Ağa məscidinin minarələrinin bəzəklərinə fikir verir. Orada müəyyən o minarə gövdələrində ayırmalar var. Orada müəyyən bir deyək ki, həndəsi biçimlər var, həndəsi detallar var. Ancaq aşağı Gövhər Ağa məscidində o yoxdur. Aşağı Gövhər Ağa məscidinin bütün o deyək gövdəsində Allah sözü təkrar yazılıbdır. Yəni bütövlükdə və deyək ki, yuxarı Gövhər Ağa məscidinin minarələri o fasadın yan hissəsində də, baş fasadın yan hissəsində. Ancaq aşağı Gövhər Ağa məscidində o fasadın arxa tərəfinə qoyub minarələri. İstər tikilmə üslubu, istər hündür minarə və günbəzi ilə seçilən yuxarı Gövhər Ağa məscidinin üzərində Mir Möhsün Nəvvab tərəfindən işlənən rəsm və naxışlar onun memarlığındakı əsas fərqlərdəndir. Şahbulaq deyək ki, məscidinin tağbətləri girişindəki, məsələn, baş fasadın tağbətlər eyni ilə yuxarı Gövhər Ağa məscidinin tağbətləridir. Yəni, hiss olunur ki, Səfixan onu öyrənib, o tağbətləri oradan götürüb. Ancaq, məsələn, baxırsınız, yuxarı Gövhər Ağa məscidinin tağbətləri, girişindəki tağbətlər yarım dairədir, ancaq aşağı Gövhər Ağa arasında heylə deyil, ox var idi. Fərqli illərdə müxtəlif üslublarla inşa edilən və bugün də görünüşü ilə göz oxşayan yuxarı Gövhər Ağadan fərqli olaraq aşağı Gövhər Ağa məscidi yararsız haldadır. Birinci yuxarı Gövhər Ağa məscidi inşa edilmişdir. Ondan sonra isə yuxarı Gövhər Ağa istənilən və demək ki, Şuşa məscidi adını aldıqdan sonrakı mərhələdə isə aşağı Gövhər Ağa məscidi inşa edilmişdir. Bir mərkəzə, bir mərkəzdən biraz aralı hissədə tikilib. Və bunun əhəmiyyəti nədir? Bilirsiniz, o dövrdə məscidlər bir növ belə deyək də, yığıncaq statusunda oynayırdı, cəmi statusunda oynayırdı və xüsusilə qeyd etdiyim kimi məscidin hədəsində tikilən mədrəsələr və belə deyək də, hazır ki, belə deyək, universitetlər, institutlar rolunu oynayırdı. Şuşanın gözəlliyinə gözəllik qatan məscidlərimizdən ucalan azan səsində belə azadlığı, zəfəri hiss etmək mümkündür. Natavan Abbaslı, Akşin Rızayev, Səhər Çağı.